Sumqayıtda yerləşən məişət tullantıları poliqonunda yanğın baş verib. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin əməkdaşları və texnikaları cəlb olunub. Bildirək ki, yanğın 7 hektar ərazini əhatə edir. Qeyd edək ki, küləkli hava şəraiti yanğını daha da şiddətləndirib. Bu səbəbdən Sumqayıtın bir çox küçə və prospektlərində qatı tüstü əmələ gəlib. Yanğının söndürülməsi istiqamətində zəruri tədbirlər həyata keçirilir. Hadisənin hansı şəraitdə baş verməsi araşdırılır.